Bizim günlerden uzak, çok çok iller bundan kaba, biri vardı, biri yoktu, iki kardeş vardı. Dünyada necə dövlətli adamlar var. Baxıram, cızdağım çıxır. Niyə o qədər qoyunum olmasın mənim? Çox da tamahkar olma, qardaş, yeri. Bu ilxı kimindir, ay ilxıçı qardaş? Hacı Saxtar xanındır da! Dünyada xəbərin yoxdur, qardaş! Amma nə atlardı? Bir xond olmadıqda. Ay olduna. Sen istemez mi olasın? Yer gede işimize. Ben elimin kabarına güvenirim. Ay, ay kardeş. Danışsam, diyeceksen başına hava gelip garibin. Elimizin kabarına nahal güvenirsen. Soğan çöre yemeğden cana doymuşam. Nağıllarda demirler ki ya, keçel küçeller de ahırda han, şah olurlar. Neyim eski diye onlardan. Dünen, yuxuda özümü mermer sarayda gördüm. Yaraşıqlı hovuz, taxt taş, vəzir vəkil baş əyirdi mənə. Gözəl göyçək qızlar, heyif ki hamısı yuxu idi. Yaraşıqlı hovuz. Kəndimizin göz yaş kimi dumduru gölünü bəyənmirsən. Bəyənməyinə bəyənirəm, ey sahib. Qoşumuzun qızı Zərəngizin, neyi əski idi sənin o saray qızlarından? Kömək ilə bala. Bu saat əmi. Garip, gel kömək elə! Bir de! Dayan! Aha! Bax belə! Ay, bərəkallah! Çox sağ ol! Ağıllı oğlansan! Kişi sənə çox sağ ol deyir, cavab da vermirsən. Ay, hay! Quru çox sağ olunan cib dolmaz. Thank you.
döyüşün elimizi emeği kızıl zemiye dönsün elimizi emeği süfre Acından öldüm, gel bitki çöreği ye. İşleyenden sonra soğan çöreği de baldadır. Pelek, pelek! Bele geçse... ...bu kasıblığın taşını atmayacak. Vay! Bu cindi şeytandı, nedir? Bu ne acayip kuştu? Sahip! Vay be, hurcunu apardı! Garip! Tez ol! Garip! Adamın gereği baktı olsun. Bu ne gün göz arandı ye? Harda batırsan ay benim baxt ulduzum. Baxt ulduzun benim elimdedir oğlum. Sen kimsin? Cinler padişahı Akşat. Cinler padişahı? Yahu! Şahımızı doğru deyir, cinlere o hüküm eləyir. Taş, düş, taş, düş, taş! Ya merhum! İsteyir əhl yer, istemeyir məhvil yer. Taş, düş, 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 Xurcunu aparam da mənim cinlərimləndi. Mən qəsdən elə elədim ki, qardaşın onun dalınca getsin. Biz səndən ayrıca söhbət eləyək. Mən o saat bildim ki, o quş deyil. Afərin. Ağıllı oğlansan. Ancaq nə qədər çalışsan da kasıb qalacaqsan. Mən bilirəm sənin ürəyindəkiləri. Sən... ...dövlət... ...şöhrət... ...qızıl istəyirsən. Qərib, mən çatdırıram səni bu arzuna. Qızıl içində üzdürürəm səni. Zər içində üzərsən, divin dolu gəzərsən, yeyib içib yatarsan, dərsiz qansız yaşarsan, dəş, düş... Ancaq bir şərtlə. Nə şərt? Sən... ...gərək mənim üçün işləyəsən. Nə? Sənin kimi qüdrətli cin üçün? Cinlərin də qüdrətinin hüdudu var. Bəni Adəm kimi taxıl əkib çörək bişirə bilmirik. Mənim cinlərim çörək üzünə həsrətdilər. Nə dadlı fəndir çörək, ver bunu hər gün yey! Yedicə soğan çörək şıllaq atıb oynayay! Rədd olun burdan! Cüvəllağılar! Şah dura-dura bunlar təpişdirir çörəyi. Dələ duzlar! İtin! Bizim nə taxılımız, nə də bağ-bostanımız var. Bəs nə yiyirsiniz? Atamız iblisin odlu nəfəsi ilə dolanırıq. Sizin bəhrələr can dərmanıdır. Daddır, ləzzətdir. Biz sizin təamları oğurlayıb yiyirik. Oğurlayın, yiyin də. Nuş olsun. Yaxşı, məndən nə istəyirsən?
İsteyirəm mənlə cinlər diyarına gedəsən. And olsun iblisə, səni var dövlətdən qanə elərəm. Bəs anam, qardaşım, onlar qalsın burada. Nə üçün? Üçünüz də mənim cinlərimi daha yaxşı yedizdirərsiz. Onu da gedim çağırım onları. Çağır. Bırak beni, bırak! Sen deli olursun. Bırak! Ana, garibin başına hava gelip, geri köçüp gitmeliyiz. Necəni köçüp gitmeliyiz? Ağlım başımdadır. Ana, yığış gedek. Hara? Eşidirsən? Cinler diyarına. Ay Allah, uşağın başına gün vurup nedir, ne hoşluyup uşağım? Yok ana, sahip, danış da. Ana, doğru deyir. Gözümüzün qabağında quş dönüb buynuzlu quyruqlu cin oldu. Sonra birdən yoxa çıxdı. Hə, eşitdin? Düz deyir ana. Qərib, sənə ona görə dəli deyirəm ki, var dövlət xətrinə elini obanı atıb getmək istəyirsən. Buraxma onu ana. Nə el oba, tək ki cibim dolu olsun. Xuda hafiz. Dayan, qərib, dayan! Oğul qayıt! Qərib, dayan! Qərib, getmə! Gözümü sənə halal eləmərəm, qayıt! Getmə, gözümü yaşlı qoyma, ay bala! Niyə bizi bədbaxt eləyirsən? Qərib dayan! Qərib, getmə, qərib! Qərib, getmə! Qərib, qərib, hara gedirsən? Axı biz bir-birimizi... Bilirsən nə var, Zərəngiz? Cib boş olanda məhəbbət də olmaz. Yəniz! Tamahına qurban oldu. Mənə ver. Abros, tacımı gətir. Cəld olun, cəld olun mənim cinləri. Eşitdiniz? Qoçaq rəki yel olub uçur. Bəni Adəmi indicə gətirəcək bura. Hamınız öz yerinizdə oturun. Vəzir Qaraşat, keç yerinə. Adem hoş gelin! Adem hoş gelin! Var olsun cinler şahının dostu garip! Var olsun cinler şahının dostu garip! Yol seni görmedi ki deli adam! Yok, gözümü yumup açınca gördüm ki buradayım. Bəs necə? Beni Adem'in yetti ile gittiği yolu cin bir göz kırpımında keçir. Hele bu harasıdır.
Beni adamın başını sen yolda niye ekmedin? Şah bize bakır. Gösteririm bu saat sana cin kudretini. Keç, solumda eyleş. Korkma, ben emredemezsem sana tokunmaz. Hazır olun. Şahım, ezin konağımız uzun yol gelir. Belki yorulun. Yok, eşim. Çok yorulun. Bak şimdi gör bunlarda ne maharet var. Başlayın. Bu iki cin benim telhaylarımdı. Şen ve hazır cevap olduklarından xatirlerini çok istedim. İstediklerini eləyə bilərlər. Birinin adı Əsradı. Kukuyuku! O birininki Kəsra. Bunlar ki bizim əkinə gələn cin var. Ha, onlar. Gəl oxuyalım biz qəribin şəninə. Şəninə! Qan qoyacaq cinlərin əri dərdinə. Dərdinə! Bir bax onun sarı buğda dəninə. Kalp değil ki. İnanmırsan, git bak. Halis kızıldı. Öyle bu? Bu azdı. Bu kadar kızıla sizin ışıklı dünyada yeke bir kent almalılar. Sen hele ki tekçe beni satın almışsan. Ne anamı alabilmişsen, ne de kardeşimi. Başa düşürüm, tekçe kızılla üreği açılmaz. Rekkase gelsin. Thank you.
çıksan? Yaman delikanlı sana. Kimdi bu kız? Kənizim Zərri, ən yaxşı rəqqasəm. Şahlıq damğamı gördün alnında? Kəniz? Yazığın gəlməsin ona. Ən adlı sanlı cinlərim həsrətin çəkirlər onun. Qoçaq rəki, dəli divanədir dərdindən. Heyf, xoşun gəlmədi, yoxsa bağışlardım onu sənə. Həh, bəni Adəm, şərtimizə əməl elə. Başla işə. Çay! Tez olun, tez olun! Çek! Çağır! Çek! Çağır! Ha! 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 Hey, Ella! Çekil! Sen gel buraya. Kaldır. Kaldır. Hey, güçlüdür. O bize çörek yedirir. Quru səhrada bağ, bahçe salır. Bu cür güzel saray diktirip bizim için. Cinlərimi geyindirib, keçindirib, adama oxşayırlar indi. Bütün bu möcələr sənin müdrikliyinin bəhrəsidir, şahin. Kəs səsini! Bəni Adəmin əqli bacarığı olmasaydı, mənim möcüzələrimdən nə çıxardı? Əsl möcüzəni insan zəhməti yaradır. Haa, bəni Adəm söhbətimin üstünə gəlib çıxdın. Bəlkə bizim üçün bir möcüzə də yaradasan. Nə möcüzə? Ayna kimi bir göl. Hə, pis olmaz. Sen bunu benden yakışı bacararsan şah. Efsunla, caduyla yaranan şeyin ömrü az olur. Ben istiyorum ki asil göl olsun. Işıklı dünyadaki kimi. Bu benim için çok ağırdı. Benim gözüm çatmaz. Sizin Ferhat tek başına bir sütünü yardı. Sana ise benim cinlerim kömeği eleyecek. Ferhat'ın mükafatı dünya gözeli şiirin oldu. Sense bugünden baş vezirimsen. Bu fısıldamaktan başka bir şey bacarmayan dişsiz ilanın yerine. Kalk, garibe ver yerini. Garip. Zərəngiz. Boyda uşağa görə məni qovmaq yayıblıq. Onu yandır, kül elə. Ata, o dediyim bu boyda uşağın başına əkmək lazımdır. Onun ucbatından sən dərinin məhəbbətindən məhrum olmuşsan. Hə, ata o zərri qaribə indi bizdən də çox nifrət eləyir. Hə? Hə? Ümidim sənədir, yayıblıq. Nədir əmriniz, ağam? Əgər sən doğrudan da söhrükərsən, sən nə üçün çağırdığımı sözsüz də bilməlisən. Ağam, bəni Adəmə nifrət edir, eləcə mən də. O yeganə kişidir ki, məndən öz döndərib. Mən sə yeganə kişiyəm ki, sənin dərdindən dəli divanəyəm. Məhəbbətini unut. Onun ağını ala bilərsən? Qiyamət fikirdə ata. Mənim buyunuzlarımızda. Nə öldürmək, nə də şikəst eləmək. Yalnız ağrını başından çıxarmaq lazım. Ona gözlərimi də qurban dirərdim. Gözlərimdə kinki duret gördü. Onların gözəlliyini duyub qiymətləndirmədi. Görürəm. Məğrur bəni Adəm yatağında necə rahat yatır. Məni təhqir etdiyinə çağına belə gətirmir. Yat. Yat bəni Adəm. Məhəbbətini rədd etdiyin zərrinin səndən necə intiqam alacağını görəcəksən. Səfəylərin.
Səfərinə döndürəcəyəm səni. Hələ! Onda ölkədə ən ağırlı cin mən sayılaram. Onun beynini götürüb sənin kəllənə yerləşdirirəm. Yerləşməsə necə? Onda oğlunun kəlləsini yerləşdirirəm, onun başı yekədir. Yox, yox, mən də istəmirəm, özünə ayrı cindan. Hə? Sonra o biri cin sinəsində döyüb desin ki, bu ölkədə məndən ağıllı cin yoxdur. Doğrudan ha. Yəni, bu köçürməsiz iş düzəlmə? Düzələr niyə düzəlmir, amma baha başa gələr. Bu mirvarı boyunbağını məxsusu sənin üçün dənizlər pərisinin boynundan çıxarmışam. Başışın məmnunum. Mənim əzizim. Gidin, məhəbbət unut. Aqdana qorat. Qırx ayaq? Qırx ayaq. Onu bəni adəmin qulağına bıraxacağım. Qoy beynini deşib dağıtsın. Yox, yox. Ölər axşat dərimdə saman tapar. Əgər o başa düşsə ki, bəni adəm öz əcəli ilə ölməyib, qoy böyük iblis məni qapısında bağlayıb. Git kimi öldürsün. Əstağfir iblis, əstağfir iblis, əstağfir iblis. Göz qamaşır varımdan, mənim qızıllarımdan. İndi mən də xanam xan, bu cinlər diyarında. İndi mən də xanam xan, bu cinlər diyarında. La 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 la. La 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 la. Gün dağlara yayıldı, cəmi yatanlar ayıldı. Bəs mənim şəkərin oğlu, bir cüt ekiz oğlum niyə yatıb qalırlar? Dur sahib, dur. Qoy biraz da yatağa da. Qoy başıma xeyr, bugün qəribin səsidir. Mən sahibəm, ayana. Ay dələ qızlar, axırda məni də çaşdırdılar. Ay tirki, heç utanmırsan, hə? Adam danasını alladar, dur. Bak, beləcə çəkib uzadaram qulağını. Bilirsən nə var Zərəngiz, cib boş olanda məhəbbət də olmaz. Demişəm, əl çək məndən. Sənin gözlərin tilsimlidir, kinlidir. Mən Zərəngizin gözlərini heç vaxt sənin kinli gözlərinə dəyişmərəm. Eşidirsən, heç vaxt! Gel buradan! Qulbağı ver! Ver! Qulbağı ver! Ver!
Ulan yat! Lan! Yat! Yat! Ulan yat! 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 Ne cesaretle buraya gelmişsen? Ben burada tesadüfen düşmüşüm. Kırk ayağı da onun üstünde tesadüfen yer yerdi. Ben buraya geçirdim. Birden iki cüvellak için kol bağımı koparıp attılar buraya pencereden. Belki bacadan atırlar. Bacadan? Buranın bacası yoktu. Reddol! Olsun iblise günahsızam. Ben öğrendim. Senden cellat danışar. İki. Yok. Ay Rabbine. Benim günahım yoktu. Git. Ben öğrendim. Yok. Günahsızam. İtil. Ben öğrendim. Yok. Kırk ayak sizin işinizdi. Şahim. Bizden yardımı canımızdan çok isteyelim. Şahim. And olsun atamız iblise. Bizim bu işten hiçbir haberimiz yoktu. Darıkmayın. İndi cellad rakkasını getirer, her şey aydın olar. Cellad? Beli. Hanı bes rakkası? Rakkası verri, Rigdaş Şah'ın diyarına kaçıp. Rigdaş Şah, garip akşadın diyarını cennete çevirip, o indi de senin için işlemelidir. O bizim olmalıdır, ancak bu şartla senin haremin olarak. Deməli mənim kənizim rəqqasə zərri bura Rigdaş Şahın elçisi kimi gəlib. Çox gözəl. Xoş gəlib, səfa gətirib. Zəhli bir sadakşad. Mən nə kəniz, nə də rəqqasəyəm. Qara cinlərin mələkəsi, qüdrətli Rigdaş Şahın hərəmiyəm. Adımda zərri yox. Zerrin tacdı. Ya müqəddəs iblis! Rigdas ağlını itirib, qaçqın kənizlə evlənmək, onu mələkə eləmək, qüdrətli Rigdas Şahın ali mənsəb elçisi xoş gəlib, səfa gətirib, bilmək istərdik biz bu şərəfə nəcəb nail olmuşuq. Səbr elə, Akşat Şah. Gəlişimin səbəbini sənə sabah söylərəm. İndi isə mən uzaq səfərdən sonra dincəlmək istəyirəm. Ali mənsəb elçiyə layiqli yer göstərin. Buyur, mələkə. Gözəl mələkə. Qara cinlər diyarında sənin gül cəmalın daha da gözəlləşib. Rigdas kadar tutsa, gazabından kurtarmazsın. Ya iblis, ya iblis! Sen Fengaraşa? Sarayın baş veziri.
İblis məbədinin kahini rəzil rəqqasənin ayaqlarına düşüb. Gözəl mələkə, mənim arzum həmişə sənin ayaqlarına düşməkdir. Oğlum Rəki ilə bərabər. Diz çök, ədəbsiz. Qalxın. Bizə sizin köməyiniz lazımdır. Əgər biz qalib gəlsək, yenə baş vəzir sən olacaqsan. Riqdaş Şah bu saat müharibəyə hazırlaşır. Qoy gəlsin! Əxşad heç vaxt müharibədə qalib gəlməyir. Qoy sənin ərin müharibəyə cəsarətlə başlasın. Əxşadın məqlubiyyəti üçün atamla mən əlimizdən gələn etməyə hazırıq. Subut! Bizi yaradan iblisə and içirik. Sizin xidmətləriniz layiqincə qiymətləndiriləcək. Amin! Rəbbül şəyatin! Akşat Şah, hökmüdarım Riqdaş Şah səndən 3 suala cavab verməyi tələb eləyir. Onun suallarına cavab tapa bilməsən, qeyri-adi xərac verməli olacaqsan. Nə xərac? Sora bilərsən. Birinci sual. Bu quşcuğaz su içmir, dən yemir, ölüm ayağındadır. Onu necə xilas etmək olar? Üçə qədər sayıram. Bir. Dən yemir. İki. Azadlığa buraxmaqla. İkinci sual. Riqdaş Şah bu qarpızı sənin bostanından oğurlatdırıb. Bu qarpızdan 1000 qarpız göyətdirib ona göndərməlisən. Üçə qədər sayıram. Bir. İki. Sənin şahın, bu qarpızın tumlarından bitən 1000 qarpızı gələn il alar. Üçüncü sual. Bu çubuqları sındır. Suala bax, bunları sındırmaq mənim üçün su içmək kimi bir şeydi. Birliyi sındırmaq olmaz. Güc birlikdədir, bunu başa düşməyən məğlub olmalıdır. Sən bəni Adəm, bu sənin ağlına necə gəldi? Mənim ağlıma heç vaxt gəlməzdi. Elə Riqdaş Şah da buna əmin idi. Qarib, Riqdaş Şah səni səbirsizliklə gözləyir. Gedək. Axı, nə üçün? Onu niyə? Sən suallara cavab tapmadın. Bəni Adəm tapdı. Şərtimizə əməl etməlisən. Elə qeyri-adi xəracda bəni Adəmi Riqdaş Şaha vermək deməkdir. Qoy indi o, bizim üçün işləsin. Bəni Adəmi Riqdasa verin. Ağlım kəsmir ki, Akşat Şah bir bəni Adəmdən ötürü qudrətli Riqdasla düşünüşə. Şahım razılıq verməsə necə? Mənim hökmüdarım rədd cavabı almağa adət etməyib. Qərib ölkəmin abadlığı üçün hələ çox iş görməlidir. O mənimdir, vermərəm. Mən yaxşı bilirəm, sən onu buradan qoparmaqdan ötürü niyə dəridən qabıqdan çıxırsan. Nifrət qarışıq məhəbbətinlə sən onun həyatını zəhərləmək istəyirsən. Get! Bundan ikinci dəfədir ki, sən mənim məhəbbətimi rədd edirsən. Qutardıq indi öz bəxtindən küs. Görərsən, necə peşman olacaqsan. Nə oldu? Baş tutmadı! Akşam əməl eləmən sənin tapşırığına! Lənətə gəlmiş qarib! İşlərini qarladı! Nə? Akşadın cənnət diyarını...
darmadağın edeceğim. Daşını daş üstte koymayacağım. Eşidirsiniz mi benim kahraman cinlerim? Eşidirim! Gel yanıma güzelim. Gel. Düşman haber tutmasın. Dibleri gördünüz. Bak bu da ejderha. Hey çıkın. Bu saat. Sındırmışsın biz belin. Mağlup olmaz düşmanın. Ay canay. Yandırmışsın atası. Korku bilmez mi gıdası. Gördünüz. Var olsun garip. Var olsun garip. Ha Fatih, halın nece deyimdi? Gel benle çok da övünme. Bıktın getirip ki beni adam. Tamahkar çıkıp, seni köpek gibi kulluk gösterdi. Yoksa Rigdas, seni parça parça elerdi. Hazal! Bu galebeye göre biz baş vezire minnettarız. Beni adam. Cinler ülkesinde en kıymetli sayılan iblis üzüğünü sana bağışlayıram. Bu neymiş? Yarasına öyle tuz bas ki üreği sızım sızım sızıldasın. Yaxşı. Yiyin, için, şadlık eleyin. Kaş ola, göz kamaşa çaş baş ola, adam baxa sərxoş ola, necədir sənin için? Ah necədir sənin için, necədir sənin için? Bahçe bağın var səni, bu dünyanın var səni, gözüm duya var səni, necədir sənin için? Ah necədir sənin için? Gel bu
Görürsen cinlerim seni necə şənləndirirlər. Necədir sənin için? Başım ağrıyır şah. Talkayları çağırın. Kesra! Zehmar! Kesra! Kesra! Zehmar! Hey! Sarayda vur çatlasın, sen burada aya baksın, gidek! Mane olma, ahma! Değilleri ayın anası hamur yoğuran ona bir şille vurup, yüzünde lekeler kalıp, indi onları aktarırım. Uzaqda niye aktarsın, al sana bir şille! Hey! Gel, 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 tez, tez, tez! Gel göre. O ne di? Ha? Ha? Hep ben ben doldum ki. Ne demek? Biz ben. Ha? Ver göre. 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 Esmer sen hiç mene fikir... Yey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 
Ne kulağın ey! İndi benim fikirlerim keşlisin kellenize. Gidin garibe sataşın. Şahın acığı tutmaz ki ha? Doğrudan ha. Yok yok, onun size hiç vakit acığı tutmaz. Esra! Esra! Aç! Aç! Necədir, başının ağrısı keçdi? Ağrın ürəyimə keçdi, şah. Qutarın şənliyi! Haa, mələkə, səni nahaq yerə darağacından astırmadım. Rəhmənə qanətli şah, məni rimdaz yolda çıxarmışdı. Elə ona görə səni asmaq lazım. Yox! Hürməyindən nə fayda? Qalq! Son vaxtlar qərib qəm dəryasına qərq olub. Səni o şərtlə buraxıram ki, qəribi şənləndirəsən. Axı o sənin xoşuva gəlir. Buyurun, sənim istəşə! Aç qollarını! Mən onun qəm qüssəsini bir anda dağıdaram. Onu əlimə alaram, şah! Üç gecədir ki, şah qarib üçün şənlik düzəldir, gəl onun axırına çıxaq. Falçını hazırla. Mən bilirəm, baş vəzir niyə belə qəmgindir. Bilirəm, ürəyin nə üçün sıxılır. Doğma vətən, ana, qardaş, dostlaşma. Bilirsən, necə görmək istəyirəm onları? Mən bir falçı tanıyacam. Işıqlı dünyada haranı istəsən göstərə bilər sənə. Ola bilməz. Ola bilər. Kimlər diyarında hər şey ola bilər. Gedək.
Ay küfe giren karı, haradasan? Ay karı! Hoş gördün küfe giren karı. Senin müsüzü senetin şöhreti, baş vezire çatıp, indi ışıklı dünyanı görmek istiyor. Bize gözümün ucuyla elimi obamı görebilseydim. Ne? Bu buynuzlarım işte, ancak bir tarafta, bir taş üstte. Geçen yatar, Şahin gazabinden gücle kurtarmayacağım. Arkayın ol, Şah haber tutmaz. Misilsiz falçudur. Afanancu, fatanacmacuna. Tedde halay! Afanancu! Sahip! Anna! Serengiz! Serengiz! Sevirem seni Serengiz, eşidirsen sevirem! Zerengiz, zerengiz, körledin de! Körledin hepsini! Gördüklerim de bana besti. Böyle büyük kalabadan sonra ben az kalırım sevincimden uçum. Ama sen gamkinsen. Ne olup sana son vaxtlar? Bırak beni Şah. Daha bu diyardaki hayata döze bilmirəm. Ne istesen elerim senin için. Ancak bunu yok. İsteyirsen seni Rigdasın tahtına oturdum. Sür! Bana hiçine lazım değil. Ama sen bana lazımsan. Kara cinler padişahını zencirleyip Beniyadem'i onun tahtında oturtacak. Ata, ele ben de Akşad'ın yerinde olsaydım elerliyerdim. Gör ne boyda göl salık, gemi düzeldi bunun için. Deyin görüm bu beni Adem'le ne iniyek? Şahım görünür o indi başa düşür ki beten onun için her şeyden şirin. Bunu siz de düşünürüm, bana mesleğet verin, mesleğet verin. Mesleğet veririm ama gazeblenme Şahım, gel onu bırakak geçsin. O indi bizim için sıkılmış lımı kimidir. Yok, garip hele bana çok lazımdı. Öleneceğim burada işlemeliydi. Yoksa ben onun kara kaşına, kara gözüne aşık olmamışam. Ne çok insan var arasında kızıl herisi. Başkasını toğlayıp getirerek. Elə bilirsen başkasını toğlayıp getirmek asandı. Rigdasını alladıp getirdiği o beni Adem indi de zindanda çürüyür. Aha, yaxşı yadıma düştü. Ne kadar ki gec değil, garip başa düşmeyip o koca beni Adem'in işini bitirmek lazımdı. Ged o zindandaki beni Adem'in işini bitir. Bursu. Buraya gelin. Bum bum eşittin, bom boştu. Bum bum eşittin. Ama benim başım cum cum eliyir. Bak buna diyerem bak. Şah sağ olsun cinler diyarında ikinci böyle başta bulmaz. Bəs diye altaklık elediz. Hile lazımdı. Onu yoldan çıkarmak için hile işletmeliyik. Başa düşün, o ömrünün axırına kadar burada kalıp xidmət eləməlidir bizə. Eğer bu baş tutmasa, garip boyun kaçırsa, onu öz əllərimlə parça parça eləyib, hər tikəsini bir cinimə yedirdərəm. Gerek biz garibin qızıla, dövlətə hərisliyindən axıracan istifadə eləyək. O mənə inanır. Thank you.
kimsən oğul? Mən axşadın vəziriyəm. Necə düşmüsən bura? Uzun söhbət qatı. Başa düşürəm oğlum. Mən də əvvəllər insanıdım sənin kimi. Amma heç əmindi. Ağlamaqdan tor gəlib gözümə. İşgəncədən canımda taqət qalmayıb. Neçə dəfə qaçmaq istədim. Amma zalım Riqdas. Riqdas daha yox da, ata. Axşad mənim köməyimlə onu məqlub elədi. Bədbəxt. Gör, kimin çılmuruşubsan. Cinlərin ürəyi olmur. Bunu başa düş. Qaç qutar. İblisin üzüyü sənin barmağında. O yüzük sehirli de oğlum. Qaşını sürtüb iblisi çağırsan, mən ölürəm. Yox, ölüm ata! Səndən bir yerdə yol taparıq vətənə! Ata! Bu viranxananın suyu da ürəyi sərinlətmir. Sərəngiz? Sərəngiz, sənsən? Qərib, əzizim, məni çağırdın, gəldim yanına. Buna nahaq gəldin, ağılsız. Axşad dedi, qərib, sənsiz darıxır. Heç ağlıma da gəlməzdi ki, sənlə burada görüşə bilərəm. Bir də səndən ayrılmayacağım. Otur. Gəlməyimə çox sevinirsən. Bəs necə? Ürəyimin döyüntüsünə bir qulaq az. Sevincinə elə çırpınır ki, az qalış şirib çıxsın. Bu istəkdəndir, deməli axşam doğru deyirmiş. Sənin də ürəyin belə döyünür? Əlbəttə döyünür. Döyünməsəydi, heç gələrdim sənin yanına. Gəlməzdim. Qoy bir qulaq asın. Yox, yox. Yoxsa mənə inanmırsan. Yaxşı oldu ki, gəldi. İndi yoldaşı qaçarıq. Qaçmaq niyə? Yox, sən gözün bura can atırdın. Var dövlət qazanmışsan, böyük rütbəyə çatmışsan. Gəl qalaq burada. Axşad deyir ki, səni Riqdasın taxtına oturdacaq. Sən vətənə qayıtmaq istəmirsən? Yox, səni də buraxmaram. Necə yəni? Qalaq burada, qəribcan, qalaq. Axşad şah sənin xətrini çox istəyir. Sənin ürəyin niyə döyünmür? Döyünür, döyünür. Yox, döyünmür. Sən zərəngiz deyilsən. Gözlərin sehirlidir. Əllərin də buz kimi. Sən əcinəsən, yenəsənsən. Yox, yox. Lənətə gəlmiş rəqqasə. Nə vaxtacan izləyəcəksən məni? Öldürəcəyəm səni! Bırak məni! Bırak! Bırak! Cəmmat! Hı? Qaçmaq istəyir. Aşağıda xəbər ver. Hı. Qərib qaçdı. Nə? Ah.
şehirli doğulum, kaşını sürtür, iblisi çağırsan. Ey iblis, emrime eşit dadıma yetiş. Ey iblis, emrime eşit dadıma yetiş. Ne buyurursan benim ağam? Tez ol, beni vatanıma apar. Eşitirem, itaat edirem. Min boynuma. Dayan ya iblis! Ey beni yaradan! O benim kulumdu, at onu yere! At! Çekil yoldan! Bilmirsen ki ben Üziyet ağabeyim, bu koca vaktimde sakkalımı vermişsen elinde, indi bağırırsan at onu yere, ahmak! Bu aşağıda yanan ne deyle? Elə bilirsən cinlər şahı səndən əl çəkib, bu sənin həmkəndlilərinin evləridir, zəmsidir yanır! Tez olayın aşağı! Eşidirsən? Bəs üzüyü? Qaytar üzüyü! Hay hay! Üzüyü qaytarım sana itaətimdən çıxıb yeri göy alt üst eləyəsən, itil! Qarib! Qardaşım! Sahib! Qarib! Ağır ki qovuşduq, qarib! Sahib! Qarib! Kəs xala! Kəs xala! Kəs xala, gözün aydın, qarib gəlib, o deyil! Zərəngiz bacı, qarib gəlib! Qarib gəldi, kəs xala, gözün aydın olsun! Qarib gəldi! Qarib gəldi! Qarib gəldi! Kəs xala, gözün aydın, qərib gəlib, gəlib! Ana! Sən bala! Ana! Sən ay bala! Qədəmlər və qurban olum, ay oğul! Axır ki, gəlib çıxdın! Nə yaman dəyişmişsən, ay bala! Ağ saçlarına qurban olum, ana! Xoş gördük, ay bala! Axır ki, gəlib çıxdı. Gördün, gəlib çıxdı. Bağışla məni, Zərəngiz. Günahım böyüydü. Qərib, hər gün yolunu gözləyirdi. O vaxtdan tütəyini saxlamışıq. Çox sağ olun. Sizin etibarınız qaytardı məni. Ötü günəş çölçə məni, bitdi yenə göysə məni. Oyaq gülü yasəməni, gəldi bahar, gəldi bahar, gör necə gözəl. Ay, köhnə tanış, yoxsa yenə təzə bəni adam aparmağa gəlmirsən? Sən də yenə ayaq yalın, zurnanı çala-çala xış sürməyə gedirsən. Nə olar ki? Əgər məni qaranlıq ölkəndə saxlamaq üçün uydurma cənnətdən doğma ocağıma qədər yoluma qanqal döşəsəydin də dayanmazdım. Onun üstü ilə bu yalın deyib güldüyün ayaqlarımla qayıdardım. Bəlkə bu dəfə qardaşın getsin mənlə. Deməzsən ki, Allah.
Onda sen özün qayıt qarib, peşman olacaqsan. Yox, Axşar, bir səhv də eləmişdim. Anlamırdım. Xam xəyallara, boş fikirlərə düşmüşdüm. Mən indi yəqin bilirəm ki, insan ancaq öz vətənində xoşbaxt ola bilər. Gəl, nağ yerə özünü yorma. Bir də mənim təki toruna düşən səfəy tapa bilməyəcəksən. Rədd ol burdan, rədd ol! Axşamos, axşana karos! Naytəş, rədd əsila! Ne kadar yollar keçdim bu dünyada mən. Ne kadar inişlər, yoxuşlar oldum. Həyatımı əbədi çıraqban edən mən öz obama yetirən yoldum. Çox nallar bilirik biz qutarmaz saymaqla bir-bir. Çox nallar bilirik biz qutarmaz saymaqla bir-bir. Gözümle izlerim onu, çıkaram yollarına, ben döne döne, yeniden yurduna seslerim onu. Çok nallar bilir biz, kurtarmaz saymakla bir bir.